Ölkəmizdə akreditə olunmuş səfirlik və beynəlxalq təşkilatların rəhbərləri Lənkəran və Astara rayonuna səfər ediblər. Azərbaycanda regionların inkişafı ilə yaxından tanış olmaq və ölkəmizin cənub bölgəsində həyata keçirilən sosial-iqtisadi layihələr, habelə turizmin inkişafı ilə yerindəcə məlumatlanmaq məqsədi ilə həyata keçirilən bu səfərdə Azərbaycanda fəaliyyət göstərən diplomatik korpusun 70-ədək nümayəndəsi iştirak edir. Səfər çərçivəsində diplomatlar Lənkəran və Astara rayonlarında bir neçə obyektlə tanış olublar. Regionun qida və kənd təsərrüfatı məhsullarının ixrac potensialı haqqında prezentasiyalarda iştirak ediblər. Rusiyanın və Tacikistanın ölkəmizdəki səfirləri isə realın müxbiri ilə səfər təəssüratlarını bölüşüblər. İlk təəssüratım bugün qonaq olduğumuz naharla bağlıdır. Nahar tamamilə ət məhsullarından hazırlanmışdı. Çox gözəl nahar idi. Bu, özü Astara sakinlərinin qonaqpərvərliyindən xəbər verir. Astara rəhbərliyi çox istiqanlıdır. Bütün bunlar çox gözəl təəssüratlar doğurur. Əminəm ki, ekskursiya davam etdikcə, insanlarla keçirilən görüşlər yeni təəssüratlar yaradacaq. Экскурсия и по району и встреча с людьми здесь принесет еще новые впечатления. Я первый раз нахожусь на юге Азербайджана, вот сейчас в Астаре. Birinci dəfə ki, Azərbaycanın canubunda, Astaradayım. Daha sonra Lənkərana gedəcəyik. Qeyd etmək istəyirəm ki, qardaş Azərbaycanın bütün bölgələrində, xüsusilə canubunda nəhəng yaradıcı nailiyyətlərin şahidi oluruq. Çoxlu işlər görülür. Əhalinin rifahı üçün nəzərdə tutulmuş çoxlu sayda sosial infrastruktur var. Azərbaycanın siyasi rəhbərliyi ölkənin canubunda dinamik inkişafı təmin etmək üçün səy göstərir. Və ümumiyyətlə, qardaş Azərbaycanın bütün güşələrində inkişafın olduğunu görürük. Bu bizi sevindirir. Biz Azərbaycan xalqı ilə birgə sevinirik. Azərbaycan xalqına səmimi qəlbdən gələcəkdə də inkişaf arzulayıram. İnanıram ki, Azərbaycan daha böyük uğurlar əldə edəcək. Yeni il ərəfəsində qardaş Azərbaycana böyük uğurlar arzulayıram. Ждём, что Азербайджан достигнет еще больших успехов. Желаю в преддверии Нового года, я желаю огромных успехов братскому Азербайджану.